Xüsusi karantin rejiminin yumuşadılması ilə əlaqədar paytaxtda sərnişin sıxlığının yaranacağı gözlənilir. İctimai nəqliyyat olan tələbatın qarşılanması məqsədilə Bakı Nəqliyyat Agentliyi yeni ekspres marşrutlar açır. Yeni avtobuslar əsasən sıxlıq yaşanan Bakı kənd və qəsəbələri istiqamətində işləyəcək. Məqsəd şəhər ətrafı kənd və qəsəbələrin şəhərin mərkəz əraziləri ilə birbaşa əlaqələndirilməsi, yay mövsümü ərzində sərnişinlərin bəzi çimərliyi istirahət mərkəzlərinə rahat gediş-gəlişinin təmin olunmasına nail olmaqdır. Yeni xətlər üzrə sərnişinlər böyük tutumlu, yeni və rahat avtobuslarda daşınacaq. Ödəniş yalnız nağdsız formada olacaq. Ekspres xətlər qarşıdakı günlərdə mərhələli şəkildə fəaliyyətə başlayacaq. Pandemiyadan sonra bu avtobusların işini davam etdirməsi, qiymətin dəyişib-dəyişməyəcəyi məsələsinə isə sonrakı müddətdə baxılacaq. Bakı Nəqliyyat Agenti tərəfindən qərara alınmışdır ki, 5 sayda əlavə ekspres xətlər təşkil olunsun. Bu ekspres xətləri mən qısa olaraq sindikatçıya çatdırmaq istəyirəm. M1A və M2A ekspres xətti. Bunlar mövcud olan M1 və M2 xəttinə dəstək xarakterli ekspres xətlərdir. M1A üzrə avtobuslar Qara-Qarayev prospekti, Laçın Ticaret Mərkəzinin qarşısından Gənclik metro stansiyasına dək hərəkət edəcək. M2A üzrə avtobuslar isə Neftçilər metro stansiyasından Elmlər Akademiyası metro stansiyası istiqamətində sərnişinlərimizə xidmət göstərəcəkdir. Qalan digər 3 əlavə avtobus, ekspres xətt avtobusu isə M8 Maşdağa qəsəbəsi Gənclik metro stansiyası, M9 Nardaran Çimərli sahili Sibiriz istirahət mərkəzi Nərimanov metro stansiyası, M10 Mərdəkan stansiyası Nərimanov metro stansiyasını əlaqələndirəcəkdir. Bu ekspres xəttlər üzrə də avtobusların iş qrafiki səhər saat 6:30-dan axşam saat 21 olmaqla müəyyənləşdirilmişdir. 2019-cu ildə paytaxtımıza alınıb gətirilən BMC markalı avtobuslar xidmət göstərəcək və bu da o deməkdir ki, bu avtobuslara geçiş haqqının ödənişi nağdsız formada Bakı kart vasitəsilə həyata keçiriləcəkdir.